Salam hörmətli izləyicilər. Bu videoya baxsanız xeyir taparsınız. Burada iki zolaq bir zolağa dönür, zolaq yarıma dönür. Və sual doğur. Soldakıların da yolu yoxsa bizim? Əlbəttə bizim. Biz sağ əldəyik. Amma bəzi insanlar, bəzi sürücülər sağ əllərinin harda olduğunu bilmədiklərinə görə burada bir variant var. Qıfıl düzəldirik. Bax bu qıfıl nədir? Bax keçdik və yolu bağladıq ki dönəndə soldan gələn avtomobil səhv edib bizim maşını vurmasınlar. Bax bu qıfıl adlanır. Qabadakı avtomobilin sürücüsü çox ağıllı olaraq qıfıl yaradır. Deməli sağdakılara yol verməlidirlər. Çox vaxt vermirlər. Ona görə imkan tapıb yolu qıfıllayırsınız. Yəni zolaq yarımı, iki zolaq deyil. Qıfıllayırsınız. Burada bir zolaqdır və hərəkətimizə davam elətdiririk. Dönmüşləri lazımdırmı belə döngələrdə? Xeyr. Başqa variant olmadığına görə və yol özü dəyişdiyinə görə dönmüşləri lazım deyil. Diqqətinizə görə çox sağ olun.